Hər kəsə salam dostlar, birbirindən maraqlı mobil oyunları sizlərə təqdim etdiyim kanalıma xoş gəldiniz. Bugün biz sizlərlə FPS oyunlarının əfsanələrindən biri olan Call of Duty Mobile ilə döyüşəcəyik. Bu oyunda onu qeyd edim ki, yeniyəm dostlar, rütbəm və səviyyəm o qədər də yüksək deyil, yeni başlamışım oyuna. Ancaq düşünürəm ki, oyun məndə çox yaxşı alınıbdır. Bugünkü video deməli multiplayer modunda olacaq, 5-5-ə komanda döyüş şəklində, yəni oynayanlar bilir, 50 xala tez satan komanda qalib olur. Məncə video çox yaxşı alınıb, döyüş çox əla keçibdi, komandaya çox böyük faydam oldu. Videoyu izlədikdən sonra bəyənməyi unutmayın, həmçinin dostlar kanala abunə olmağı unutmayın. Lost the lead. Sniper down. Tied for the lead. Grenade. Let's We've go. Taken the lead. Tango down. Target down. Recon standing by. Repeat. UAV recon is standing by. Hunter killer drone on standby. UAV online. Friendly hunter killer drone deployed. Reloading. Cover. Target down. Enemy in sight. Need backup. Let's go, let's go. Need backup. Eliminated! I'm hurt! Target's inside! Go, go. Let's go! I'm hurt! Changing man! Cover me! Enemy contact! Let's go, let's go! UAV ready for deployment. Hunter killer drone ready for deployment. UAV online. UAV online. Hunter killer drone deployed. Enemy down! Enemy down! Let's go! Missile on standby. Let's go, let's go. Predator missile
missile inbound. Enemy contact. Let's go. Dog is in sight. Tango down. I'm hurt. Target down. Keep on them. We're winning this one. Let's go. Enemy down. Target down. Cover me. Reload. Need backup. Drag out. Online. We're almost there. Keep it up. Don't get down.